Hörmətli Qazaxıstan Respublikasının Prezidenti Prezident İlham Əliyev Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının video konferans formatında qeyri-formal zirvə görüşündə Ermənistanın Azərbaycan torpaqlarını 30 il işğal altında saxladığı dövrə, İrəvanın Azərbaycan vətəndaşlarını qızıqlandıran hərəkətlərinə geniş yer ayırdı, Ermənistanın sistemli şəkildə təxribatlar törətdiyini, Azərbaycanlıların milli heysiyyəti ilə oynadığını, bu hərəkətlərin dözülməzliyini bəyan etdi. Ardıcıl təxribatlara cavab olaraq 2020-ci ildə 44 günlük müharibə baş verdi və Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Türk Şurasının konferansında da Cənab Prezidentin çıxışında qeyd edildiyi kimi, Azərbaycan uzun illər, yəni təxminən 30 il Ermənistanın işğalında dözə bilmişdi. Yəni Ermənistan Azərbaycanın 20%-dən artıq torpağını işğal etmişdi. 1 milyondan artıq məcburi köçkün, qaçqın, öz ata-baba yurdundan məcburi köçkün həyatına məhkum olmuşdur. Azərbaycanın uzun illər sərvətlərində çox böyük ziyanlar dəymişdi və bu müddət ərzində Azərbaycan xalqı başda cənab prezident olmaqla torpaqların sülh yolu ilə qayıtması, geri qaytarılmasından bağlı öz mübarizəsini davam etdirmişdi. Amma son vaxtlar, yəni 2020-ci ilin əvvəllərindən başlayaraq Ermənistan tərəfinin etdiyi hadisələr, etdiyi məqamlar isə bizi daha belə deyək, Azərbaycan xalqının səbrinin tükənməsinə gətirib çıxartmışdır. Yəni, xatırlayırsınızsa, Ermənistanın ilki baş nazirinin Şuşada etdiyi rəqs, eyni zamanda hələ 2020-ci ilin avqust ayında Ermənistanın müdafiə nazirinin Azərbaycanın yeni torpaqlarının işğalı ilə bağlı verdiyi bəyanatlar, sonunda sentyabrın 27-sində isə Ermənistan ordusunun Azərbaycanda yeni ərazilər əldə etməklə bağlı hücuma keçməsi əslində Azərbaycan dövlətinin, Azərbaycan xalqının səbrini tükəndirdi və Azərbaycan xalqı 27 sentyabrdan başlayaraq Azərbaycanın torpaqlarının işğaldan azad olması mübarizəsinə başladı. Və cənab prezident əslində bu məsələləri dünya dövlətlərinin diqqətinə, xüsusilə Türk Şurasında təmsil olan dövlətlərin diqqətinə həm də ona görə çatdırırdı ki, uzun müddət bu məsələnin həll olunması ilə bağlı ATƏT-in Minsk qrupu fəaliyyət göstərirdi. Amma biz sonunda gördük ki, nə Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının Qarabağın işğal altında olan torpaqların Ermənistan tərəfindən boşaldılması ilə bağlı verdiyi qətnamələr, nə Avropa Şurasının qəbul etdiyi qərarlar, nə ATƏT Minsk qrupunun birbaşa qəbul etdiyi qərarlar heç birisi 30 il müddətində yerinə yetirilmədi. Əksinə yerinə yetirilmədi nədir? Ermənistan dövləti yeni ərazilərin işğal olunması ilə bağlı hələ bəyanatlar verməyə başladı. Amma bütün bu problemlərin öhdəsindən Azərbaycan xalqı, o böyük lideri İlham Əliyevin rəhbərliyi ilə 44 gün müharibəsində xalqını və ordusunu toparlayaraq işğal altında olan torpaqların hamısını geri ala bildi. Və beləliklə, təkcə Azərbaycana, təkcə Ermənistana deyil, bütün Cənubi Qafqaza yeni bir sülh gətirdi. İndi növbə işğaldan azad edilmiş ərazilərin bərpasındadır və Azərbaycan bu istiqamətdə işlər aparır. Biz əks-hücum əməliyyatları nəticəsində öz torpaqlarımızı, ata-baba torpaqlarımızı geri qaytaraq, qədim Türk torpaqlarını, Türklər yaşayan torpaqları geri qaytaraq və Allaha şükürlər olsun ki, biz buna nail ola bildik və hesab edirəm ki, bundan sonraki dönəmdə də Cənab Prezidentin qeyd etdiyi kimi Azərbaycan dövlətinin qarşısında daha böyük məsələlər var. O məsələlər isə Qarabağın dirçəldilməsi, Qarabağda normal həyatın bərpa edilməsi və oradan uzun müddət məcbur köçkün həyatına məhkum olmuş insanların ata-baba yurtlarına dönməklə orada yaşayışlarını davam etdirməsidir. Qeyd edək ki, Vətən müharibəsi nəticəsində Azərbaycan BMT Təhlükəsizlik Şurasının 28 ildir icra edilməyən qətnamələrini tək başına icra etdi.